Yurdumuzda elə bir bölgə, oba yoxdur ki, orada xalqın yaddaşında müqəddəs hesab olunan ziyarətgahlar ocaq. Bizim agentliyinin mədəni irs məsələləri üzrə müşaviri Elşən Mustafayevdir. Elşən mənim, xoş gördük sizi. Xoş gördük. İstəyərdim ki, elə bundan başlayaq. Diri Baba türbəsinin əhəmiyyəti həm mənəvi cəhətdən, həm tarixilik baxımından. Ümumiyyətlə, Diri Baba türbəsinin bizim üçün dəyəri, əhəmiyyəti nədən ibarətdir? Bir ziyarətgah olmaqla yanaşı. Yəni, Diri Baba türbəsi hər şeydən əvvəl Azərbaycanda sufizm tarixinə bir girişdir. Bakıdan hərəkət etdikdə ilk qarşımıza çıxan mədəni irs obyekti olan Diri Baba Azərbaycan, xüsusən də Şirvan ərazisindəki sufizm tarixinə girişdi. Bundan əlavə Diri Baba türbəsi həm də bir dövlət tərəfindən qorunan memarlıq abidəsi kimi Azərbaycanda Şirvanşahlar tarixinin bir memarlıq irsinə bir girişdi. Bundan əlavə Diri Baba ərazisi Azərbaycanda İpək yolunun, tarixi İpək yolunun üzərində yerləşmiş bir ziyarətgah kimi, yəni qədim bir ziyarətgah kimi də önəmi çox böyükdür. Yəni göstərilən bu üç xüsusiyyətə görə Diri Babanın Azərbaycan tarixində, xüsusən də Azərbaycan mədəni irsinin tarixində, xalqımızın mədəni irsinin tanıdılmasına əhəmiyyəti çox böyükdür. Burada qazıntılar zamanı çox maraqlı məqamlar aşkarlanıb. Yəni müxtəlif istər qəbirlər, deməli aşkarlanıb, müəyyən tarixi nümunələr aşkarlanıb və əslində araşdırdıqda belə bir nəticəyə gəlmək olar ki və eyni zamanda da ona istinadən ki orta əsr mənbələrində sonrakı dövr 17-18-ci əsr Avropa hətta mənbələrində yəni bunun Diri Baba türbəsi haqqında qeydlər var. Yəni belə bir fikir bildirmək olar ki əslində bu kompleks, bu ziyarətgah daha qədim dövrlərə gedib çıxır. Çünki 1402-ci ildə 1-ci İbrahimin əmri ilə türbə inşa edilir. Biz Azərbaycan tarixini, yəni bu Şirvan sufizm tarixi əlbəttə ki, qədimdir. Bu Diri Baba türbəsi ilə eyni dövrdə, yəni aşağı-yuxarı eyni dövrdə Şirvan ərazisində bir sıra başqa bu tipli türbələr tikilmişdir. Yəni Şirvanşah 1-ci İbrahimin əmri ilə, yəni təbii ki, onun dövlət vəsaiti hesabına tikilmiş bir türbə kimi bu Diri Baba türbəsi, məsələn, Şirvan ərazisində Şeyx Dursun türbəsi var. Eyni zamanda Bakıda eyni dövrdə Cümə məscidi və sair tikililər var. Və bu da göstərir ki, Şirvanşahlar dövlətinin xüsusən də Dərbəndilər sülaləsinin əsasını qoyan 1-ci İbrahimin dövründə geniş quruculuq tədbirləri görülür. Karvansaraylar tikilib, ziyarətgahlar tikilib və çox maraqlıdır ki, bu türbənin bizə gəlib çatmış, yəni sonradan rekonstruksiya edilmiş, yəni digital rekonstruksiya edilmiş kitabəsindən aydın olur ki, Diri Baba türbəsinin
yəqin ki, daha əvvəl daha ziyarətgah olub, onun üzərindəki məqbərəni, hal-hazırdakı məqbərəni 1-ci İbrahimin əmri ilə tikiblər. Belə bir elmi mülahizə ilə sürmək olar ki, Diri Babada elmi dini fəaliyyət, yəni çox güman bu ərazilərə yaxın bir ərazidə bir mədrəsə, bir xanəgah tipli bir İslam sufi mərkəzi olub. Diri Baba ərazisi ilə 14-cü əsrin ikinci yarısında artıq yerli əhali tərəfindən ziyarət edilən, yerli əhali tərəfindən müqəddəs hesab edilən bir yer olub. Yəni bunu əlimizdəki digər bununla bağlı bu elmi mülahizəni dəstəkləyəcək sübut qarşıda gördüyümüz qədim qəbristanlıqdır. Yəni bu qədim qəbristanlıq ərazisində Arxeologiya, Etnografiya, Antropologiya İnstitutunun mütəxəssisi professor Qafar Cəbiyevin rəhbərliyi ilə aparılmış arxeoloji qazıntılarda göstərildi ki, yəni bu qəbristanlıq ərazisində bir sıra dövrlərə aid mədəni qatlar vardır. Yəni 14 məsələn hansı dövrlər? Bəli. Bəli, məsələn bu çox maraqlıdır ki, buradakı qəbirlərin 13-14-cü əsrə qədər görsənir ki, burada dəfn etmə adəti olub. Yəni inşallah gələcəkdə elmi tədqiqatlar aparıldıqdan sonra Diri Baba türbəsinə sırf bu türbədən ibarət olaraq deyil, bunun ətrafındakı mədəni irs elementləri ilə bərabər bir yerdə bir kompleks şəkildə təhlil ediləcəkdir. Yəni məsələn biz bilirik ki, Diri Baba ərazisinə Adam Olyari 1636-cı ildə gəldiyi zaman o 5 barmaqdan hərəkət edilərək birinci dayanacaqda dayanıb. Sonra həmin o birinci dayanacaqdan sonra bu dayanacaqda dayanıb. Yəni Şamaxı ərazisindən İpək yolu ilə hərəkət edən karvanların Şamaxıdan sonraki ilk dayanacağı məhz bu ərazi olub. Və ona görə də bu ərazidə 17-ci əsrdə, yəni daha əvvəlki dövrlərdə də var, yəni bizim əlimizdə gəlib çatmış son karvansara dövlət tərəfindən mühafizə olunan Qobustan şəhərinin içərisində yerləşən tarixi karvansaradır. Həmin karvansara 17-ci əsrə aiddir. Və bu türbənin ətrafında bir sıra mağaralar var. Siz o mağaraları bəzilərini gördünüz. Həmin mağaralar təbii təsirlərindən, xüsusən də yəni çox böyük bir hissəsi antropogen amillərlə yaranmış mağaralar. Yəni ziyarətə gələnlər burada qalırlar. Bəli, bəli. Çox maraqlıdır ki, həmin mağaralarda aparılmış tədqiqat işləri nəticəsində ocaq yerləri aşkar edildi. Çoxlu orta əsrlərə aid. Bəli, bəli, orta əsrlərə aid. Yəni o bura gələn Diri Babanı ziyarət edən zəvvarların, ola bilsin ki, onun tərəfdarlarının, yəni sufi təriqətinə məxsus olan şəxslərin inzivaya çəkildiyi, qaldığı yerlərdə onlar ziyarət edərkən o həmin ərazidə qalıblar və həmin ərazilərdə yaşayış əlamətləri aşkar olundu. Yəni çıraqlar aşkar olundu, ərzaq anbarı aşkar olundu, səliqə ilə yorulmuş divarlar aşkar olundu. Və da bu göstərir ki, Diri Baba ərazisində əsrlərlə arası kəsilməz bir etiqad ocağı olub. Yəni 16, 17, 18, 19-cu əsrin sonuna kimi bu ərazi müqəddəs hesab olunub və xüsusən də həmin o qəbristanlıq ərazisindəki sanduqələrin və baş daşların üzərindəki ornamentlər göstərir ki, yəni Diri Baba ərazisində dini cəhətdən müqəddəs hesab edilmə son dövrlərə kimi gəlib çıxıb. Yəni həmin ərazilərdə dəfn adətləri 19-cu əsrin sonuna, 20-ci əsrin əvvəllərinə kimi demək olar ki, 16-cı əsrin ənənələrinin davamı kimi göstərilir. Yəni bir mədəni davamiyyəti biz müşahidə edə bilirik. Diri Baba türbəsinin istər memarlıq cəhətdən, istər elə burada olan ornamentlər baxımından unikallığı. Mən istəyərdim bir o barədə də tamaşaçılarımıza məlumat verəsiniz. Bəli, çox sağ olun. Yəni Diri Baba türbəsinin unikallığı təbii ki, ondan ibarətdir ki, bu türbənin gördüyünüz ancaq cənub fasadı qayadan kənardadır. Yəni Diri Baba türbəsinin həm də əhəmiyyəti ondan ibarətdir ki, bu Şirvan ərazisindəki bir sıra sufi türbələri, xanəgahları, ziyarətgahlarının zəncirinin ilk halqasıdır. Yəni bu Diri Baba türbəsini ziyarət edən bir şəxs daha sonra 7 günbəz, Kələxana, Şeyx Dursun, yəni bu kimi Şıx Məzid, bu kimi türbələri və sufi ocaqlarını ziyarət etməklə ümumi mədəni kontekstdə bir tamlıq tapa bilir. Yəni Diri Baba türbəsinin özəlliklərindən birisi budur ki, bu türbə üzərindəki orta əsr Azərbaycan dekorativ memarlığına aid bir sıra elementlər əksini tapıb. Məsələn, türbənin girişində gördüyünüz kimi İslam memarlığında, xüsusən də dini memarlıqda, qəbristan abidələrdə, epitafiyalarda istifadə olunmuş Süleyman peyğəmbərin mühürü, yəni altı bucaqlı. Elə mən onu deyəcəydim, üzr istəyirəm, bir məqamı qeyd etmək istəyirdim ki, mən yaxından tanış olduqda biz görürük ki, bu türbə ilə bağlı o ornamentlərdə hər üç səmavi dinin elementlərini aşkarlamaq mümkündür. Məsələn, mühürü Süleyman var və ümumiyyətlə aşkarlamaq mümkündür və bunun özü elə artıq bu türbənin bir qədər daha bəlkə də dərin fəlsəfi məqamları özündə birləşdirdiyini
aslında Azərbaycan ərazisində, xüsusən də Şirvan ərazisində sizin doğru vurguladığınız məsələcə Şirvan ərazisi ta orta əsrlərdən bəri multietnik, multikonfesional bir yer olub. Bilirik ki 16-cı əsrdə, 17-ci əsrdə Rus çarlarına birə-bir məlumat çatır ki, Şirvan ərazisində Müqəddəs Simonun ola bilsin ki, cəsədi yerləşir ki, onlar Xristian dininə görə onun cəsədi çürümürdü. Ola bilsin ki, o oradadır. Hətta Rus çarı bu əraziyə, yəni tarixi Şamaxı Şirvan ərazisinə xüsusi emisarlar göndərmişdi ki, onlar gəlib yerində məsələni araşdırsınlar, baxsınlar. Çox maraqlı məqam ondan ibarətdir ki, bax indi bu da elə qapıda biz bunu görürük. Yəni sağ və sol tərəfdə Möhrü Süleymandır və ortada Allah deməli sözü yazılıb ərəb dilində. Siz bayaq çox maraqlı bir məqama toxundunuz, o halqa məsələsi, bəli, zəncir məsələsi. Çünki təkcə o qeyd etdiyiniz deməli o tarixi ziyarətgah yerlərində deyil. Məsələn, Şirvanşahlar sarayındakı Seyid Yəhya Balkuvinin türbəsində, məzarının üstündə olan elementlərə də burada rast gəlmək olar. Çox xəlvətiyyə ilə bağlı məqam, o sufi deməli ordenləri ilə bağlı olan məqamlara və əslində Möhrü Süleyman elementləri qədim belə deyək də türk təsəvvüf ordenlərində kifayət qədər istifadə olunan bir element olub. Hətta türk dövlətlərinin imperiyalarının bayraqlarında belə bəli, öz əksini Səlcuqilərdə olub, Osmanlılarda olub, hətta Səfəvilərdə bu elementlərdən istifadə edilib. Yəni bunun özü də maraqlı bir məqamdır və maraqlı bir əslində müəyyən bir nəticələrə gəlməyimiz üçün. Bəli, bəli, doğru vurğulayırsınız. Yəni hətta Kəlaxanı türbələrində aparılmış arxeoloji qazıntılar nəticəsində tapılmış qəbirlərin üzərində də eyni işarələrdən son aylarda tapıldı arxeoloqlar tərəfindən. Yəni Görkəmli Azərbaycan memarı Salamzadə bunu 50-ci illərdə də yazırdı. Yazırdı ki, çox təəssüf ki, Şamaxı ərazisində tarixi zəlzələlər nəticəsində, yəni Şirvanşahlar dövlətinin ilk paytaxtı olmuş ərazi dağılıb. Yəni həqiqətən də bu gün Qobustan rayonu və Şamaxı rayonu ərazilərində Şirvanşahlar dövlətinin ilk memarlıq irsinayət elementləri əlimizdə yoxdur. Diribaba türbəsi tarixi Şirvanşahlar dövlətinin paytaxtı Şamaxı ilə Bakı arasındakı keçid bir abidədir. Yəni biz Şirvanşahlar sarayını Bakıda üzərindəki o floral ornamentləri ki, dekorativ elementləri ki görürük, onların ilkin daha primitiv formasını bunun içərisində görürük. Diribaba türbəsinin içərisində. Bu da göstərir ki, bilirik ki 1191-ci ildə Şamaxıda zəlzələ olub, daha sonra Xırda zəlzələ nəticəsində o ərazi dağılıb. Həmin onun memarlığının Bakıya doğru inkişaf eləyib getdiyi ərazinin üzərindədir və o cəhətdən Şirvanşahlar dövlətinin ilkin memarlığını öyrənməsi üçün çox böyük əhəmiyyət kəsb edir. Yəni Şirvanşahlar sarayına Bakıdakı o ornamentlərə biz baxanda onun inkişaf olur. Eyni ornamentlər biz bayaq da onu qeyd elədik. Şirvanşahlar sarayında var. Ümumiyyətlə Şirvan bölgəsində olan bu cür müəyyən tarixi komplekslərdə rast gəlmək mümkündür və eyni zamanda ərəb əlifbası ilə də yazılar. Bəli, bəli, bəli. Yəni bu barədə qısa istəyərdim ki, məlumat verəsiniz. Bəli, gördüyünüz kimi, yəni burada stalaktitlər, yəni 4 ədəd stalaktitlər rast gəldik ki, bunların memarlıq təllimi daha inkişaf etmiş versiyasını biz Şirvanşahlar sarayında görürük. Bundan əlavə floral elementlərdən başqa burada gördüyünüz kimi Usta İbni Hacı ustanın epigrafik yazısına rast gəldik yuxarı küncdə stalaktitin. Yəni bu abidənin içərisinin memarlıq həlli, yəni dekorativ həlli göstərir ki, 14-cü əsrin sonunda artıq Şirvan ərazisində ənənəvi bizim Abşeron Şirvan memarlıq məktəbi artıq formalaşmışdı. Artıq bu özünün inkişaf mərhələsinə çatmışdı. Yəni bu bir daha sübut edir ki, Şirvan ərazisindəki bu Diribaba abidəsinin ilkin memarlıq həlli məhz Şamaxı üzərində, tarixi Şirvan dini və mülki tikililərindən ilhamlanaraq hazırlanmışdır. Eşəm əm, biraz da Diribabanın özü haqqında. Bəli. Mənbələrdə maraqlı məlumatlar var. Diribaba haqqında xalqın özünün danışdıqları qeyri-adi məqamlar var.
Ümumiyyətlə, birinci İbrahim artıq xalq tərəfindən qəbul edilmiş və ziyarət edilən bir məkanda bu türbəni inşa etmək barədə qərar qəbul edir, əmr verir 1402-ci ildə. Yəni, bu türbənin əslində bir təsəvvüf ocağı kimi, bir türbə kimi tarixi daha qədimlərə gedib çıxır. Bax, bu mənada Diri Baba haqqında, Diri Babanın kimliyi haqqında. Bəli, yəni, çox, nə demək olar? Bəli, bu türbənin birinci və ikinci mərtəbəsi arasındakı friz üzərində olmuş tarixi kitabənin məzmunundan məlum olur ki, birinci İbrahim bu türbəni tikilməsinə əmr edib. Yəni, bu türbəni kiməsə həsr etdiyi haqqında məlumatı çox təəssüf ki, həmin kitabənin bugünkü bizim dilimizə tərcüməsində tapmırıq həmin məlumatı. Bu ərazi artıq təsəvvüf, yəni sufi təsəvvüf məktəbinin artıq fəaliyyət göstərdiyi 14-cü əsrin sonunda bir yer olub. Və artıq bu məkan üzərində türbənin tikilməsi. Çox ki, mən artıq bir burada yaşamış bir tarixi, bir dini şəxsiyyətin xatirəsinə, onun yerli əhali arasında müqəddəs və yaxın, hörmətli bir şəxs olduğunu nəzərə alaraq birinci İbrahim burada bu türbənin tikilməsinə əmr edib 1402-ci ildə. Yəni, o zaman da bir tarixi kontekst belə idi ki, o zaman Azərbaycan ərazisində bir tərəfdən Əmir Teymurun, bir tərəfdən Toxtamışın, bir tərəfdən isə Qaraqoyunlu, Ağqoyunlu, feodal ara müharibələrin dövründə Şirvan ərazisində təşəkkül tapmış sabitlik, bir Azərbaycan dövlətçiliyinin bir bariz nümunəsi olan Şirvanşahlar dövlətinin quruculuq, memarlıq işlərində çox güman həmin bu yerli şəxsiyyətin əhali arasında müqəddəs hesab edilməsi əsas götürür. Xüsusi bir nüfuzu olub, hörməti bəli, olub. Bəli, xüsusi bir nüfuzu olub, hörməti olub ki, belə bir monumental abidə, belə bir monumental və çətin mürəkkəb relyefdə öz memarlıq planlaşdırma həllini tapmış bir abidə inşa edilmişdir. Yəni gördüyünüz, yəni bu burdan içəridəki hissə ki, oradan da içəridə və çox ehtimallara görə Diri Baba adlı şəxs məhz orada dəfn edilmişdir. Yəni bu hissə qayanın içərisində yerləşir. Yəni bizim gördüyümüz hissənin, yəni bu iki stalaktitdən bu tərəfə olan hissə, sağımda olan hissə artıq qayanın içərisindədir. Yəni bu mürəkkəb bir abidənə inşa edilməsi nisbətən çətin olan, zəhmət tələb edən bu abidə həmin bu tarixi şəxsiyyətin Şirvan sufizmində oynadığı rolu əsas götürülüb. Diri Babanın tarixi şəxsiyyəti haqqında çox təəssüf ki, yəni bizdə ətraflı məlumat yoxdur. Lakin onunla eyni dövrdə yaşamış Pir Ömər Avaxili, xəlvətlilik təriqətinin əsasını qoyan, onun qəbrinin qarşısındakı epigrafik yazılardan aydın olur ki, həmin o şəxs bundan 40 il təxminən 40-45 il sonra bu türbənin tikilməsindən sonra vəfat edib, türbə tikilib. Şeyx Dursun türbəsi bir bundan 12 il qabaq. Yəni Şeyx Məcid bir bundan bir 5-6 il sonra. Bu belə bir tarixi kontekstdə çox güman ki və ona ehtimal etmək olar ki, yerli dini təriqət rəhbərlərindən biri olub və çox güman xəlvətlilik təriqətinin yaranmasında bir önəmli bir rol oynamış. Onun mənəvi ideoloji dini bazasını götürdüyü məkanlardan biri olmuşdur. Həm də ki baba sözü sufilik tərqətində dini rəhbərə verilən təxəllüsdür. Övliya Çələbinin yazılarından aydın olur ki, Diri Babanın dəfni həyata keçirilməmiş, yəni öldükdən sonra onun cəsədinin ölmədiyi, daimi şəkildə ibadət etdiyi və ibadət vəziyyətində qaldığını, divara söykənərək daimi yaşadığı, hətta müridlərinin gecələr ona su qoyduğunu, hər il onun paltarını təzələdiyini və köhnə paltarının parçalarını parçalayaraq gələn zəvvarlara verilməsi. Bununla bağlı çox sayı həm tarixi sənədlərdə məlumat var, həm də yerli əhali tərəfindən bununla bağlı belə deyək, bir sıra rəvayət, yarı əfsanəvi rəvayətlər var. Yəni bütün bunlara baxmayaraq istənilən halda, yəni Diri Babanın bir tarixi şəxsiyyət olduğunu, həmin o şəxsin bu ərazidə dəfin edildiyi və yüzillər ərzində yerli Şirvan əhalisi tərəfindən müqəddəs hesab edildiyi və hətta o qədər müqəddəs hesab edilmişdir ki, bütün Şirvan ərazisindən ən yaxın insanları məhz uzaqdan gətirərək bu ərazidə dəfin edirdilər. Bu memarlıq abidəsinin tikilməsi ilə bağlı əlimizdə çox az epigrafik abidələr var. Yəni onlardan biri də məscid türbə kimi fəaliyyət göstərmiş bu yerin kitabəsindən başqa içəridə ustanın adının həkk olunduğu möhürlər var. Və burada biz usta İbni Hacı adını oxuyuruq. Hər bir stalaktitin üzərində 4 dəfə o adı təkrarlanmış şəkildə biz görürük. Yəni bundan başqa əlimizdə bu abidənin tikilməsi ilə bağlı memarın adına rast gəlməyib. Bir də əlimizdəki məlumat budur.
tədqiqatçılardan demeyiniz ki, maraqlı bir məqama toxunmaqdır. O qeyd edir ki, Məhəmməd Peyğəmbərə peyğəmbərlik verildiyində, ilk illərində əmsi Əbu Ləhəb, Əbu Cəhil və Əbu Sufyanla birlikdə Peyğəmbəri öldürmək qərarına gəldilər. Lakin Əbu Ləhəbin oğlu Əmir Peyğəmbərə yaxın adam olur. O, İslamı qəbul edir. Əmirin iki oğlu olur, Atam və Akam. Peyğəmbər Məkkədən Mədinəyə yenidən qayıtdıqdan sonra Atam İbn Əmir öz dəstəsi ilə birlikdə Şirvan elinə yola düşür. Deminskinin bildirdiyinə görə, Diri Baba türbəsində məhz Atam İbn Əmir dəfn olunub. Məşhur Osmanlı səyyahı Övliyə Çələbi də Diri Baba haqqında çox maraqlı bir qeyd edir. 1647-ci ildə Azərbaycanda səfərdə olarkən o, maraqlı bir hadisənin şahidi olduğunu yazır. Məşhur səyahətnaməsində qeyd edir ki, Şirvanda səfərdə olarkən bu bölgəyə çatmamış, yüksək bir dağın başında səcdədə olan bir nurani qoca kişi görür. Müşahidə edir ki, uzun müddət həmin nurani qoca səcdədən qalxmır. Həmin yerin təmizliyi ilə məşğul olan Səlahəddin adlı bir şəxsdən nurani qocanın nə zaman namazını bitirəcəyini soruşur. Səlahəddin isə ona cavab verir ki, həmin insan 100 il bundan əvvəl elə namaz qılarkən, səcdədəykən vəfat edib. Övliyə Çələbi davam edir. Hər xalqın özünün bir tarixi missiyası var. Haqq ışığı ilə nurlanmış Azərbaycan da məkan və xalq olaraq ağır bir missiya üstlənmiş oldu. Həm İslamdan əvvəl, həm də İslamdan sonra haqq sirlərinin, haqq həqiqətlərinin qoruyucusu, ötürücüsü və daşıyıcısı olmaq kimi. Azərbaycan xalqı bütün əzablara, məhrumiyyətlərə, təzyiqlərə rəğmən bu ilahi həqiqətlərin, bu ilahi sirlərin həm qoruyucusu, həm ötürücüsü, həm də daşıyıcısı oldu. Eynən Diri Baba türbəsində gizlin qalan ilahi həqiqətlər və sirlərdə olduğu kimi.